Hər vaxtınız xeyir, hörmət tamaşaçılar, bizi birləşdirən Mədəniyyət kanalının efirində sizləri xoş gördük. Bugün sizinlə bərabər Şanlı Azərbaycan tarixinin ən kədərli, eyni zamanda düşündürücü varaqlarından birini varaqlayacaq. 1918-ci il martın 31-də Azərbaycan xalqının milli ruhu və milli azadlıq hərəkatını hədəfə alan, elə beşikdəcə boğmağa çalışan böyük soyqırımlar törədilmişdir. Bax, bugün körpü olaraq həmin mövzu ətrafında müzakirə edəcəyik. Studiyamızda bir-birindən dəyərli, hörmətli qonaqlarımız var. Böyük məmnuniyyətlə təqdim edirəm. Tarix elmlər doktoru, professor, çox hörmətli xanım Solmaz Tohidi. Solmaz xanım, xoş gəlmişsiniz. Sağ olun, teşekkür ederim. Tarix elmlər doktoru, milletvekilimiz Anar İskəndarov. Anar mənim, çox xoş gəlmişsiniz. Hoş gəlmişsiniz. Tarix elmlər doktoru, milletvekilimiz, çox dəyərli ziyalımız Musa Qasımlı. Musa mənim, çox xoş gəlmişsiniz. Solmaz xanım, sizinlə başlamaq istəyirəm. Bilirsiniz, əslində verilişdən öncə də elə ustadım Musa müəllimdən də söhbət edirdik. Bu məsələlər əslində bir nəticəyə bizi aparıb çatdırmalıdır. Yəni, dərs almaq, öyrənmək, tarixi bir, belə deyim ki, müəllim kimi qarşımıza qoymaq. Mən bu məsələləri əslində bu nöqtəyə nəzərdən yanaşmaq istəyirəm. Amma neyniyə ki, bu doğrudan da çox kədərli bir tarixdir. Və düzdür, düşündürücü tərəfindəki söylədim. Amma hər halda gəlin elə sizinlə bərabər məsələyə bir giriş edək. Görək, hardan başladı, necə oldu başladı, nələr baş verdi və ondan sonra təbii ki, hörmətli qonaqlarımızla məsələni davam etdirəcək. Gəlin elə o dərs almaq təklifizdən başlayaq. Çünki bu dərsi biz 18-ci ildən almamalıydıq əslində. Çünki bilirsiniz ki, bu tarixi bizim Azərbaycanlıların soyqırımı kimi siyasi qiymət alacaq bir tarixi. Bu hadisələr öz kökü var idi onun. Bəli. Yəni, o yetişmə bir kökü ayrıdır, o ermənilərin bura köçürülməsi, xüsusi onlara bir imkanat verilməsi, o çar Rusiyası tərəfindən Azərbaycan torpaqlarında erməni vilayəti yaradılması, yəni bunların dövlətçilik yaratmaqla bunların şirnikləndirilməsi və bunların o həvəslərinin coşması, artması, 19-cu əsrin sonlarında təşkilatlanması, hərbi güc toplaması, bunlar hamısı bu hadisələri önləndirən bir amillər idi, var idi. Amma ilk dəfə, yəni bizim dərs almalı olduğumuz hadisə artıq 1905-1906-cı illərdə baş vermişdi. Tamam, yəni tamam. O hadisələri də bilirsiniz ki, nə zəmində başlamışdı. İlk dəfə bunlar sınaq keçirdilər ki, görsünlər bu müsəlman əhalisi ilə hərbi belə toqquşma, silahlı toqquşma eləsələr nə alarlar. Onun da dərslərini bilirsiniz ki, aldılar. Əhməd Səid Ordubadinin o qanlı sənələr bilirsiniz ki, çox mükəmməl və ilk bizim sənədlər toplumuzdu. Orada bu böyük yazar idi artıq o vaxt Ordubadi. Onun o kitabının sonluğu əgər yadınızdadırsa, o da çağırır hər iki xalqı ki, gəlin bu qanlı hadisələrdən bir dərs alaq. Bəli. Və bir də imkan verməyək ki, bunlar təkrar olunsun. Elədir. Yəni, artıq öz zamanında, hələ o dövrdə, o sənətlərdən də məlumdur, Ordubadinin də o çağırışından məlumdur. O Murtuza Muxtarovun pul qoyub o kitabı çap elətdirməsindən də məlumdur ki, artıq öz zamanında elədir. O Azərbaycan, o dövr əhalisi, onun ziyalısı başa düşürdü bu hadisələrin arxasında nə durur. Və açıq yazırdılar ki, bu ermənilərin Azərbaycanlara qarşı ərazi iddiasıdır. Yəni, deyiblər bunu ki, bunların ərazi iddiasıdır. O zəmində bizim toqquşmamız olub. Müsbət cəhəti bu, mənfi cəhəti bu. Və o hadisələrin, bilirsiniz də, çox qəribə bir tarixi qiyməti var. Baxmayaraq ki, ermənilər neçə müddət hazırlaşmışdılar, təşkilatlanmışdılar, silahlanmışdılar və mütəşəkkil olaraq iştirak edirdilər. Sonuncda dövrün ictimai rəyindən tutmur, sonraki tədqiqatçılara kimi hamısı bir mənalı deyirlər ki, bu qarşıdurmada Azərbaycanlar, müsəlmanlar qalib gəlib. O Firuz Kazımzadə indi bu bizim həmkarlarımız da təsdiq edir. Onun çox maraqlı fikirləri var. O deyir ki, heç bir təşkilatı olmayan, əvvəldən hazırlaşmayan, silahı olmayan bu müsəlmanlar bu döyüşdən qalib çıxdılar. Bu dərsləri o vaxt aldılar və gördülər ki, müsəlmanlar qaçmırlar bunların qabağından. Və amma nə dərsi biz aldıq və bizə nə dedilər? İndi ola bilsin ki, biz bu söhbətin gedişində həmkarlarımızla gələrik o
söhbətin üstünə ki, hansı dərsi almalıyıq? Bəli. Yəni, o birinci bizə dərs verən böyüklərimiz dedi ki, sülhə gəlin, bir əminamanlığa gəlin, qardaş qırğınına yol verməyək, beynəlmin əlçi olaq. Aslında sanırım, həmişə humanizm məsələsi bizim tərəfimizdən ilə sürür, biz riayət edirik. Bizə humanizmə çağırdılar, erməni ayrı dərs aldı, erməni dərs o dərs aldı ki, bundan sonra o qarşı durmaya girəndə müsəlmanla birinci bunu tək silah eləmək lazımdır ki, silahı olmasın. İkincisi də tək bacarmadıq. Yəni onda deməli biz həmin dövrün hakimiyyəti ilə bir yerdə çıxış eləməliyik. Onda bunlara qalib gələ bilərik və 18-ci ilin hadisələri göstərdi ki, bizim aldığımız dərs yanlış imiş, ermənin aldığı dərs öz nəticəsini verdi və 18-ci il hadisələri bizim o dərs almamağımızın ilkin nəticəsidir. Gəlin, bu tərəfdən baxaq. 12 mindən çox insanın. Bəli, 12 min ancaq Bakıda. Vəhşicəsinə qətləm. Ancaq Bakıda. Bakıda, Şamaxıda, Şamaxıda. Qubada, Lənkəranda. 3 günün içində cəmi 9 gün olub da Şamaxı 2 dəfə hekim eləyiblər. 18 minə qədər insan ad və siyahısı var əlimizdə. Bəli, və 296 kəndindən 110 müsəlman kəndi yerlə yeksan edilib. Bəli. Qubada, Kürdəmirdə, Göyçay qəzası. Bəli. Azərbaycan yəni o dövr, o Qazax və Zakatala dairələrindən başqa xəritəsinə baxsa, soyqırım xəritəsinə, elə bir qəzası, elə bir vilayəti olmayıb ki, orada bu hadisələr baş verməsin. Və siz yəqin bayaq siz cənuba da gələcəyik. Bəli. Cənubdakı fəlakətdir, 150 minə yaxın insan qırğını var orada. Bəli. O dövrün statistikasını nəzərə alaraq, bəli, yəni əhali sayını, çox, 150 min çox böyük sayıdır. Çox, çox böyükdür. Bəli. Çox böyükdür. Onların əlbəttə hadisələri bizimkindən bir qədər fərqli idi. Və müəyyən indi danışarıq yəqin o barədə. Ona görə də 18-ci il hadisələrini də, yəni siz düzgün başladınız ki, bu azərbaycanların özlərini artıq bir millət kimi təsdiq eləmək, öz dövlətçiliyini qurmaq. Bəli. O addımlar atılırdı, ortada Azərbaycan müxtariyyəti şüarı var idi. O şüarı həyata keçirəcək milli qüvvələr var idi. Müsavat parçası kimi Şaməni demişkən, heç bir yerdə heç bir siyasi təcrübəsi olmayan, partiya ənənələri olmayan bir partiya bir ilin içində Qafqazın ən güclü partiyası oldu. Bəli. Yəni, bunlara qorxudan amillər var idi, elədir, qorxmağa da əsasları var elədir idi və o sonra Cümhuriyyətin yaranması ilə məlum oldu ki, bu hadisələr nə qədər qanlı olsa elədir da, bəli, o Cümhuriyyətin yaranmasının qabağını ala bilmədi. Mən belə hesab edirəm ki, heç bir hadisə Azərbaycan xalqının milli ruhunu zədələyə bilmədi. Bəli. Və bilməyəcək də. Soyqırım bir millətin ölümünə, tarix səhnəsindən silinməsinə hesablanmış iyrənc bir qətliyyəm hadisəsidir. Hər iki tərəfdə bəşərin əşrəfi olan insandır. Ölən də, öldürən də. Yarananın bir-birinə qənim kəsilməsi nə kitaba sığandı, nə də hüquq müstəvisinə. İllah da soyqırımı törədən millətin, ermənilərin kitabla, qanunla, nə də insanlıq qaydaları ilə bizim torpaqlarda yaşamaq hüququ yoxdur. Ermənilər bir millət olaraq həm dinç yanaşı yaşamaq qaydalarını pozur, həm də cinayət törədir. Qoca dünya soyqırımı, deportasiyaları çox görüb. Bunun ilkin kökü tarixin uzaq yaddaşından süzülüb gəlir. Vaxtilə böyük türk qövmünə qarşı yönələn xas yürüşləri ayıq oxucunun yaddaşından silinməyib hələ. Bu da həmin silsilənin zəncirvari davamıdır. 1918-ci ilin 30 mart və 3 aprel tarixləri arasında Bakı şəhərində və eləcə də Şamaxıda, Quba, Xaçmaz, Lənkəran, Salyan, Zəngəzur, Qarabağ, Naxçıvan və digər ərazilərdə törədilən qırğınlar məhz azərbaycanlıların soyqırımına yönəlik bir aksiya idi və bu qırğının iştirakçıları erməni daşnaq rus bolşevik qüvvələri idi. Bu qanlı qadalı olay tarixə mart qırğını kimi yazıldı. Bütün qanlı faciələr azərbaycanlıların yaşadığı məhəllələrdə baş verirdi. Rusların Xəzər dənizində olan donanması ermənilərin fitvasına uyaraq müsəlmanların çox yaşadığı məhəllələri top atəşinə tutdular. Bütün bu qırğınların başında isə o zaman havadarlarından təlimat alan Stepan Şamyan dayanırdı.
Seyid Cəfər Pişəbəri Bakıdakı ilk Sovet hakimiyyətinin müqəddəratı adlı məqaləsində yazırdı. Mən daşnaqların vəhşiliklərinin, saysız hesabsız günahsız adamların, xüsusilə bitərəf İranlıların öldürülüb kervansaralarda meyitlərinin yandırılmasını öz gözümlə görmüşdüm. Bu çox faciəli və maarifləndirici bir hərəkət olmuşdu. Heç bir əsas və ünvan olmadan, yalnız kim və ədavət üzündən daşnaqların törətdikləri cinayət hər bir insanın ruhunu kədərləndirirdi. Hətta daşnaq silahlı qüvvələri Nəriman Nərimanovun evinə də basqın edərək qardaşını həbs etmiş, özü də qaçmaqla canını qurtarmışdı. Məhəmmədəmin Rəsulzadə yazırdı. Bu yüzdəndir ki, Cumhuriyyətin qurulduğu sırada müsəlləh Rus ordusu qüvvələrinə dayanan bolşeviklər Azərbaycanın baş kəndi Bakını zəbt etdilər. Türk müsəlman əhali üzərində qətl yapdılar. Şəhərdə Bakı Sovetinin erməni daşnaq, Rus bolşevik qüvvələrinin Azərbaycanlara qarşı qanlı qırğınları zamanı ictimai və şəxsi binalara da çox böyük ziyan dəydi. Açıq söz və Kaspi qəzetlərinin redaksiyaları yandırıldı. Bakıda ən iri məscid dağıdıldı. İsmailiyyə Xeyriyyə Cəmiyyətinin binası, Şirvanşahlar Sarayı ansamblına daxil olan 14-cü əsrin tikilisi, Keyqubad məscidi yandırılıb külə döndərildi. Təkcə Bakıda soyqırım zamanı 15-20 min Azərbaycanlı öldürüldü. Düşmənlər bizi tarix səhnəsindən silməyə çalışırdılar. Lakin biz qırılıb tükənmədik. Bir millət kimi ayağa qalxdıq və öz sözümüzü deyə bildik. Siz Cənub Azərbaycanı işarələdiniz. Mən hər halda Cənubdan olduğuma görə o məsələlərə toxunum. Sonra çox hörmətli ustadım Musa müəllimdən davam eləyəcəm. Çünki həm də vacib bir məsələdir Musa müəllimin təhqiqatı və o sahə. Demək, çox maraqlıdır Anar müəllim. Osmanlının Urmiyada bir konsul olur, Petrosağ adında. Osmanlı Birinci Dünya Müharibəsində bir balaca zəifləyən kimi Petros öz silahlı dəstələri ilə Urmiyaya, Makiya, Xoya, Salmasa, Yücümin. Onun kənarında Kürt və Asuri birləşmələri Simitkonun himayəsi ilə başlayırlar hücumlara. Bizim orada Kazımxan Quşçunun müqavimət dəstələri olmasaydı əgər, 150 min bəlkə də daha çox saya gedib ulaşa biləcəkdi, daha çox say cəmiyyətimiz soyqırma məruz qalacaqdı. Yəni, burada iki dənə nəticəyə mən gəlmək istəyirəm. Bir, bu ki, ermənilər deyirlər, Osmanlı ermənilərə qarşı soyqırım törədib. Əgər soyqırım törədibsə, sənin konsulun necə erməni ola bilərdi? Düzdür mü? Elərdi, əlbəttə. Osmanlının konsulu Urmiyada erməni idi. Bu, Osmanlı dövlətinin ermənilərə olan hər halda humanist yanaşmasının göstəricisidir, həm də etimadının. Amma o etimadı ermənilər necə qiymətləndirdilər? Xəyanətlə və türk millətinə qarşı cinayətlə. Eyni zamanda Urmiyada onların törətdiyi faciənin doğrudan da misli dünyada bəlkə də yoxdur. 6-7 ay xalqımıza hər gün amansız hücumlar, qətlamlar və soyqırımlar. İnanın mənə Urmiyada, Sulduzda bəlkə küçə ya məhlə yoxdur ki, qazasan, oradan cəsədlər çıxmaya. Cəsədlərin daha doğrusu qalıqları çıxmaya. Yəni sözüm budur ki, doğrudan da həmin hadisələrdə elə 1905-20-ci arasında baş verən hadisələrin hər halda silsilə hadisələri məhsuluydu. Yəni sözüm budur ki, biz bir xalq olaraq o taylı, bu taylı deyə parçalanmamışıq heç vaxt. Bizim kədərimiz də, sevincimiz də, mənəvi ocağımız da, mədəni ocağımız da həmişə bir olub, bütöv şəkildə həm hücuma məruz qalmışıq, həm də ki, müqavimət eləmişik. Və bugünkü qələbələrimiz də elə o həmrəyliyin məhsuludur. Ona görə də soyqırım məsələsinə xüsusilə də yanaşanda, eyni zamanda bütöv Azərbaycan tarixi nöqtəyi nəzərdən bu məsələləri yanaşmalıyıq. Xoyu, Sulduzu, Makını, Salması, Urmiyanı kənara qoyanda, Lənkəranda, Bakıda, Qubada, Şamaxıda baş verən hadisələr bəlkə də o qədər böyük görünməyə bilər. Amma bunların hamısını birlikdə təqdim eləyəndə, böyük bir Azərbaycan xalqının, böyük bir əraziyə, əhaliyə və tarixə malik olan Azərbaycan xalqına qarşı hücumlar həm də təkcə erməni yox, bir çox onların himayədarları ilə birlikdə hücumları göz önünə gəlir. Hörmətli Musa müəllim, məsələnin Azərbaycan daxilində olan prosesini, belə deyim ki, izləmək o qədər də çətin deyil. İnternet var,
statistik məlumatlar ortadadır. Hər kəs onu çox, belə deyim ki, rahat şəkildə araşdırıb, oxuyub, qiymətləndirə bilər. Amma mən istəyərdim onun Azərbaycan xaricində necə görünməsi, bu bir. İkincisi, kimlər tərəfindən düşünüldü, kimlər tərəfindən icra edildi və niyə icra edildi bu soyqırımlar? Bax, bu məsələ ilə bağlı istəyirəm fikirlərinizi bildirərsiniz. Təşəkkür edirəm. 1918-ci il mart soyqırımlarına biz yalnız Azərbaycan coğrafiyası daxilində yanaşsaq, tam bitkin olmaz və onun çoxlu tərəfləri kölgədə qalar və bütövlükdə onun mahiyyətini biz geniş aça bilmərik. Mən bu soyqırımın daha çox beynəlxalq tərəflərin, dövlətlərin siyasəti baxımından araşdırdığım üçün bir neçə xüsusu qeyd eləmək istəyirəm. Mənim düşüncəmə görə onlar təməl prinsiplərdir. Martda törədilən soyqırım ümumiyyətlə bu bəlli bir siyasətin yekunu idi və həmin yekun özü ilə bir çox nəticələr doğurdu. O siyasət hansıdır? Biz bütün bu problemlərin kökünün bir açarı var. O da çarizmin isti dənizlərə çıxmaq siyasətindən başlar. Qaradəniz boğazlarına, Türk boğazlarına yiyələnmək, isti dənizlərə çıxmaq və burada da hakim bizik. Və kimə arxalanmalı? Ermənilərə arxalanmalı. Və bütün bu qurulan strategiyada var bu strategiyaya xidmət eləyən qüvvələr və ya ünsürlər. Bunu müxtəlif cür adlandırmaq olar. Bu ermənilərdir. Burada xristiyan amili var və digər böyük dövlətlərin siyasəti var. 1918-ci ildə bu qırğınlar və soyqırımı zirvə nöqtəsi oldu. Burada məqsəd nə idi? Nə üçün törətdilər bunu? Məsələn, 5-6-cı illər hadisələrində daha çox pərdə arxasını çarizm oynadı. Çünki Rus-Yapon müharibəsində erməni təşkilatları daha çox İngiliz kəşfiyyatı ilə əlaqəli idilər və Rusiyanın Rus-Yapon müharibəsində məğlub olmasına çalışırdılar. Yəni, bunun çoxlu beynəlxalq qanadları var. 1918-də məqsəd nə idi? Nə üçün törətdilər bunu törədənlər? Buna qədər soyqırım törədilmişdi Şərqi Anadoluda. Ondan sonra, Rus-Qafqaz cəbhəsi dağılandan sonra gəldi. Bunun sənədləri var, arxivlərdə çoxdur. Törədildi İrəvan quberniyasında, Tiflis quberniyasında, Cənubi Azərbaycanda siz deyən kimi. Və ondan sonra Bakıda və digər yerlərdə. Konkret məqsədlər var. Bir neçəsini tezis olaraq söyləyirəm. Deyək ki, bir, Azərbaycan daxili ilə bağlı məsələlər. Bakı Soveti hakimiyyəti Şamiyan rəhbərliyi ilə quruldu. Azərbaycanın muxtariyyətli müstəqilliyin qarşısını almaq. Deyirdi ki, onlar qalib gəlsələr, Bakını Azərbaycanın paytaxtı eləyəcəklər. İkinci, Bakı Abşeronu türksüz, müsəlmansız bir əraziyə çevirmək. Bakını almaq, məsələn, 1-ci Pyotrdan bəri bir ifadə işlənirdi. Bakı və Azərbaycan, Bakı-i Azərbaycan. Sanki Bakı sanki ayrıdır, Azərbaycan ayrıdır. Və hətta Bakı Şəhər Partiya Komitəsinin bir qərarı var idi, məxfi qərarı ki, Sovet hakimiyyəti qurulandan sonra Bakı ayrılıb Rusiya verirsin. Başqa səbəb nə idi? Neft məsələsi idi. Biz, yəni, o dövrün hadisələrin dərindən bilmədən gəlib indikilərə qiymət verə bilmərik və ibrət dərsləri də ala bilmərik. Neft nə idi? Birinci Dünya Müharibəsi neft mənbələri uğrunda müharibə idi. Mosul nefti və Bakı nefti uğrunda müharibə. Rusiya müharibədən çıxdı, Almanya bloku ölkələri ilə Brest-də bağladı. Antant ölkələri bunu özlərinə düşmən elan elədilər. Və beləliklə, Bakı uğrunda mübarizə başladı. Bakı kimdə olacaqdı? Bakı kimdə olacaqdısa,
Tiflis'teki Trans-Kafkaz Komissarlığını ələ keçirə bilərdi bütün Qafqazı. Bakıda törədilən bu hadisələrin bir strateji hədəfi də ondan ibarət idi ki, Osmanlını Bakıya, Azərbaycana buraxmamaq, çünki bütövlükdə o dövrdə Cənubi Qafqazda 6 milyon nəfər əhali var idi, onun 3 milyon nəfəri biz idi, türk müsəlmanı idi. Yəni, sosial baxımdan ordu cərgələrin doldurmaq sarıdan Osmanlının bir problemi yox idi. Bu neft kimdə olacaqdı? Amerikan Qırmızı Xaç Cəmiyyətinin nümayəndəsi vardır, Robinson. O Leninlə bir dəfə soruşur ki, Bakının Sovet Rusiyası için əhəmiyyəti nədədir? Siz nə üçün yəni bu qədər buna gedirsiniz? O maraqlı bir şey deyir. Deyir, Bakı neftdir, işıqdır, enerjidir. Və Bakıya kim nəzarət eləyirdisə, o Şimali Qafqaza da nəzarət eləyə bilirdi, Xəzərə də nəzarət eləyirdi, Mərkəzi Asiyaya gedən yola çıxırdı, o da Avrasiya idi. Avrasiya dünyanın ürəyidir. Və ingilis mənbələrində var, deyir ki, özdə hətta belə bir ifadə var, deyir, qazan qayna pokuldamağa başladı, qaynamağa başladı Bakıda. Və hətta deyirlər ki, ingilis kəşfiyyatı 1918-in yanvarındakı Mesopotamiyadan qüvvələrin Bakıya gətirib çıxarda bilmədi. Bəs nə inəsinlər bu vəziyyətdə? Və bütün bunlar hamısı çulğalaşdı. Nəticədə Mart hadisələri gəldi, ortaya çıxdı. Və siz tamamilə doğru söylədiniz. 5-6-cı il hadisələrindən ibrət alsaydı, biz bunu bilsəydi, 18-in Martı olmazdı. O 31 Mart soyqırımı, o küldən közü götürüb irəli getməli. O nə idi? Bunlar deyirdilər ki, Bakı Azərbaycanın paytaxtı olmasın. Azərbaycanın paytaxtı oldu. Mayın 28-də müstəqillik elan olundu. Deyirdilər, Azərbaycanın müstəqilliyi olmasın. Oldu. Sentyabrın 15-də Bakı azad edildi. Sonra Azərbaycan müstəqil olmasın. Müstəqil olmasın. Yəni, o da oldu. Bunlar deyirdilər ki, neft olmasın. Azərbaycan millətinin oldu. Yəni, bizim millətimiz, siz fikir verin, bunu 44 günlük müharibə ilə mən müqayisə eləmək istəyirəm. 18-də Azərbaycan üçün o qurulan oyunlardan, düzdür, millət müvəqqəti olaraq zəiflədi, məğlub olduq, adamlarımız qırıldı. Müxtəlif rəqəmlər var, mən xarici rəqəmləri imkan olsa söylərəm. Amma millət oradan qalib çıxdı. Yəni, fikir verin, Bakıda mübarizə gedirdi, Bolşevik Rusiyası arasında. İngiltərə, Osmanlı və digərləri arasında Azərbaycan milləti ona qarşı qurulan oyunlardan məğlub olsa da qalib çıxdı, hədəfinə çatdı. Necə məsələn 44 günlük müharibədə olan kimi. Salamlar, saygılar, başı uca görkəmli xalqımı bağrıma basıram. Biz tariximizi unutmamışıq. Keçən yüzyılda büyük soyqırımlar, büyük faciələr başdan keçirmişik. Biz unutmamışıq 1905-6-cı illərin faciələrini. Unutmamışıq 1918-20-ci illərin faciələrini. Otaylı butaylı ermənilər, simitqu kimi quldur kürd bizlərə çoxlu faciələr yaradıb. Xalqımızı soyqırımlara uğradıb. Ancaq biz bu tarixi unutmamışıq. Biz bu qoğumları, bu xalqları bir qonaq kimi bağrımıza basmışıq. Onlara yer vermişiq, hörmətlə onlara toxunmuşuq. Ancaq bunu da bilməlidirlər ki, vətəndən pay olmaz. Biz bu vətənin hər bir qarşı üçün qanlar vermişik. Hər bir qarışdan ötür şəhidlər vermişik. Ancaq şəhidlərimizin armanlarına, istəklərinə də vəfalı qalmışıq və qalacaq. Ancaq sevindirici bir haldır ki, 30 ildən sonra Qarabağımız işğaldan azad oldu. Biz bu günləri dünyaya və tamam millətlərə, tamam xalqlara sülh, barış, qardaşlıq istəyirik. Ancaq xalqımızın başı ucalıqla bu qanlı qadalı günləri keçirdiyini, min il başı ucalıqla yaşadığını həmişə xatırımıza saxlayacaq. Ancaq bu faciələrin qurbanlarını da həmişə qəmlə, kədərlə, hüznlə
yad ederek torpağımızın her bir karışı şehitlerimize aziz olan kimi bize de azizdir. Biz bir karış torpağımızdan geçmemişik ve geçmeyecek. Bir uzun müddetli müharibə içinde biçtik. Ve harici mənbələrdə deyildiği kimi deyir, Bakıda müsəlmanlar döyüşü uduzdular. Döyüşü uduza bilərik, ama millet olarak heç çok məğlub olmadı. Anadolu Öndər Heydər Əliyev 1998-ci il martın 26-sında məsələyə hüquqi adekvat qiymətini verdi. Yəni, fərmanla martın 31-i Azərbaycanlıların soyqırım günü kimi tarixə düşdü. Və artıq bir dövlət olarak, eyni zamanda 60 milyonlar artıq bir Azərbaycan xalqı olarak onu qeyd edirik. Şimalda, cənubda və dünyanın harasında yaşamasına asılı olmayaraq, hər bir Azərbaycanlı martın 31-də düşünür. Kədərli olsa da düşünür. Nə edək, gələcəkdə ancaq 44 günlük müharibədə olan hadisələr kimi sadəcə qalib olaq. Sadəcə üzümüz gülsün və bizim haqqımızı əlimizdən almasınlar. Hər halda Mevlana Cəlaləddinin bir qəşəng sözü var, Anar müəllim. Deyir ki, tərbiyə məhəbbətdən qabaqdır. Yəni, Bayaq Solmaz xanım da geçen söylədi, biz humanist bir milletiyik. Ümumiyyətlə, Nizaminin xalqın humanist olmaya bilməz. Amma biz həmişə bağışlamışıq, hətta bəzən bir bəyanatları da görürüm, yazırdılar ki, bağışlayırıq, amma unutmuruq və s. Mən belə hesab edirəm, hətta bağışlamamalıyıq. Yəni, o hadisələri biz bağışlamamalıyıq. Və daim olaraq qan yaddaşımızda, ruh yaddaşımızda bu cərəyan etməlidir. Çünki belə olmasa, yəni tərbiyə verməsək bir xalq olaraq cinayətkara, o mütləq bizim məhəbbətimizi öz əleyhimizə alət kimi istifadə edəcək. Biz hətta evlatlarımızın tərbiyəsində də onu görürük. Tərbiyə verdiyimiz evlatlar müvəffəq olur. Məhəbbəti dozasından artıq elədiyimiz evlatlar əlköyün olur və xoşbaxt olmurlar. Bu hər yerdə belədir. Yəni, mən belə hesab edirəm şəxsən, doğrudan dolu Öndər Heydər Əliyevin çıxışlarına dəfələrlə bunu İzlədik, gördük bugün Ali Başkomandan, mən deyərdim, dünya Azərbaycanlıların əvəz olunmaz lideri Cənab İlham Əliyevin də sözlərində də biz bunu görürük. Dünya Azərbaycanlıları, dünya Azərbaycanlıların həmrəyliyi və Azərbaycan dövlətinin dünya Azərbaycanlılarının dövləti olması artıq bizə o stimulu, o həvəsi, o şövqü, zövqü verməlidir ki, bəli, o dəmir yumruq vasitəsilə doğrudan da daimi olaraq qələbə üzərinə köklənməliyik və daim olaraq həmrəy olmalıyıq. 1918-ci ilin mart soyqırımı Azərbaycan xalqının tarixində və talihində nə birinci, nə də sonuncu soyqırımdır. Doğrudur. Bilirsiniz, həmişə sual olunur, biz ermənilərə nə eləmişik? Mənə qədər deyildi. 1905-6-cı illərlə bağlı Mir Mövsün Nəvvabın və Məhəmməd Səid Ordubarının doğrudan da böyük xidməti var. Amma kitab nə qədər maraqlı oxunsa da, hər iki dövrün böyük zəkalarının nəticəsi nədir? İki xalq arasında məişət münaqişəsi. Yanlışlıq orada idi. Məişət münaqişəsi deyildi. Biri böyük Ermənistan fikirləşir. Biri isə az qala bir tikə çörək varsa ermənilə bölüşür. Yanlışlıq o idi. Nə gəlir? Və Abbasqulağa Bayxanım nə yazırdı? Tarix nə zaman tarix olur? Yazanın ədalətindən. O tarixi yaza bilmədik. Bir müqayisə aparım. Amerikada vətəndaş müharibəsi 100 illər keçib, təzə sənədlər əlavə olunub, amma məsələnin mahiyyəti, kökü dəyişilməyib. Fransa Burji İnqilabı 100 illər keçib, sənədlər əlavə olunub, yeni kitablar yazılıb, məsələnin mahiyyəti nedir? Amma siz baxın, 18-ci ilin mart soyqırımı, 19-20-ci illərin martın 31-i Cumhuriyyət tərəfində milli matəm günü kimi qeyd olunur. 20-ci ilin apreli gəlir, 20-ci ilin aprelindən sonra Qırmızı Professor Üniversitinin məzunları Cənubi Qafqazı o cümlədən Azərbaycana ezam olunur. Kitab yazsınlar, sifarişli kitab. Kitab nədən yazılmalıdır? Azərbaycanda Sovet hakimiyyətinin qələbəsindən bağlı. Bəs onda bu 18-20-ci illərdən bağlı hadisələr necə yazsınlar? Hey, yazsınlar ki, bu sinfi mübarizə olub. Biraz keçir, qələm keçir bizim əlimizə. Yəni Azərbaycan tarixçilərinə, yox, vətəndaş müharibəsi. Vətəndaş müharibəsinin tərəfləri kimlərdir? Bir tərəfdən Azərbaycan xalqı,
Azərbaycanın milli demokratik ziyalıları, o bir tərəfdən Bakı Soveti qüvvələri erməniləri. Qəhrəmanı kimdir Şamiyan? Günahkarı kimdir Azərbaycan milli demokratik ziyalıları? Ən nəhayət gəlir Azərbaycan yenidən öz dövlət müstəqilliyini bərpa etdikdən sonra dövr, yəni bu dövr. Yenidən biz 18-20-ci illərə qayıdırıq. Bir hadisə mahiyyəti, kökü görür neçə dəfə dəyişildi. Hər dəfə orta məktəbdə oxuyan uşaq, da ki 20-30-cu illərdə bir şey oxuyur, 50-80-ci illərdə bir şey oxuyur, 90-cı illərdən sonra onda o necə yarana bilər? Və təbii ki, doğru, hadisələrin kökü hardan gəlirdi? Mən həmişə öz tələbələrimə deyirəm, həmişə fikirləşin, əgər erməni silahlı dəstələri Osmanlıda məğlub olmasaydı, onda o silahlı dəstələri Qərbi Azərbaycan, Cənubi Azərbaycan və Şimali Azərbaycan torpaqlarına daxil olmasaydı, bu soyqırım baş verə bilərdi mi? Uzaqdan görünən plan məlum, ancaq planın lap isti tərəfi nə idi? Bir an fikirləşir ki, erməni, bəli, Rus hərbi birləşməlilərin Osmanlı ərazisində, Şərq Anadolu'da minlərlə, on minlərlə Türkiyənin həyatına son qoyulub, orada da öz dövlətini qurub, da ki, Van dövlətini qurub, erməni dövlətini qurub, bir Ermənistanın planını reallaşdırıb. Orada reallaşdıra bilmədi ki, birazdan o dəstələr, o silahlı dəstələr Azərbaycan torpaqlarına daxil oldu və 1905-6-cı ildə edə bilmədiklərində həm də Azərbaycan xalqının xarakteri də məlum idi. Nə üçün bu xarakteri deyirəm? Mən həmişə deyirəm 1905-6-cı ili görən xalq gərək 18-20-ci illərdə bu qədər qurban verməkdir. 18-20-ci illərdə bu qədər qurban verən xalq 80-ci illərin sonu 90-cı il əvvəllərində 20% gərək torpaq itirməkdir. 1 milyon qaçqın olmayaydı. Gərək 44 günlük müharibə dövründəki kimi birləşə biləkdir. Sadəcə tarixin ibrət dərsləri necə olur? Bəzən əziyyətin az olur, itkin az olur ibrət çıxardırsan. Bəzən faizələrin o qədər çox olur ki, bir gözündə yaş dökülür. Ancaq o biri gözün sənə deyir ki, qabaqda bir şey olacaq. O Amerikan tarixçisi Svetchakovski yazırdı. 1918-ci ilin mart soyqırımı Azərbaycan xalqına nəyi anlattı? Şimaldan heç bir zaman isti külə gələ bilməz. O ümidini Osmanlıya bağlamalıdır. Onun nəticəsini görə bilər. Doğrudan da elə oldu. Bu gün də gördük. Yəni, amma mənə qədər də deyildi. Burada dünyanın hansı xalqı ilə hansı xalqı arasında münaqişə olmayıb ki, hansı müharibə olmayıb ki, nümunə göstərdim Avropa. Ancaq burada söhbət nədən gedir? Min illər boyu, yüz illər boyu sənə torpaq verilib. Sən o torpağın az qala sahibi olubsan, ancaq sənə torpaq verənə qarşı dünyanın heç bir xalqının ağlına gəlmən qəddarlığı edirsən. Bu məsələnin mahiyyəti odur. O soyqırımda söhbət minlərlə insanın qırmanda getmir ki, 5 nəfər olsun. Ancaq sən onu düşünülmüş planlı şəkildə ki, Bakı olmamalıdır, Azərbaycan olmamalıdır, Böyük Ermənistan olmalıdır, dənizlərin hər üçün mənə məxsusdur. Və bu mənada bizim tariximizin, dünyanın başqa xalların tarixindən də müsibəti tarixin fərqi nədir ki, biz heç imkan tapa bilmədik ki, ondan ibrət götürək. Nə üçün? Dünyanın siz hansı xalları xoşbəxtdir? O xallar xoşbəxtdir ki, yarandığı gündən onlar güc sahibi olublar. Güc sahibi olan məğlub olmursa, o məğlub edirsə, onun problemləri az olur. Ancaq Azərbaycan həm cənublu, həm şimallı gözünü açandan bəri yağlı tiki olub və kiminsə işğal planında olub, kiminsə qəddarlı planında olub, o da xalqa faciə gətirir. Əziz və sayğıdəyər mədəniyyət kanalının işçilərinə, əməkdaşlarına yorulmayasan deyirəm və eləcə də körpü verilişinin sayğıdəyər tamaşaçılarına, izləyənlərinə salamımı çatdırıram. Keçən 100 il, qısa desək, konkret və özət desək, yəni 20-ci əsr, gerçəkdən Azərbaycanlılara əleyhinə törənmiş bir nəslikoşi, soyqırım, qətliam yüzilidir. Bu əsrin sonunda Xocalını yaşadıqsa, başlanğıcında da Arazımızın quzeyi ilə bərabər güneyində də Xoyda,
Urmu'da, Salmas'ta bizim əleyhimize bir geniş miqyasda bir soyqırım yapılıb və əgər bugün ermənilər dünya səviyyəsində Osmanlı torpağında bir yalan soyqırımı irəli sürürlərsə, yalnız bundan dolayıdır ki, Urmunu, Xoyu, Salması gündəmə gətirə bilməyək. O əsrdə, yəni daha doğrusu 104 il bundan öncə, dünya, Birinci Dünya Savaşından dolayı və Rusiyada Bolşevik inqilabının piriz olmasından dolayı ruslar geri çəkiləndə bütün silah-sursatların ermənilərin, asurların və ciloğulların ixtiyarında qoyurlar. Və bunlar 6 ay ərzində bu silah-sursatla 150 min azərbaycanlı qətlə çatdırırlar və bu qətl o qədər geniş olub ki, geniş miqyasda olub ki, bu gündə xalqımızın ağız ədəbiyyatında, şifahi ədəbiyyatında və eləcə də bayatlarında ələn də təkrar olur. Əzizim Urmu yandı, Urmu yaman talandı, xaç dinli əlindən baş-baş üstə qalandı. Anar, mən bəlkə də bir balaca hətta daha əskilərə getmək lazım idi. Məsələn, biz 1800-cü ildə baş verən hadisələri, 1813-də, 28-də və o hadisələrdən dərs alsaydıq, bəlkə də 1905-dən başlayan faciələr başımıza gəlmədi. Mən bununla bağlı sizə maraqlı bir tarif. Siz yaxşı söylədiniz ki, heç vaxt şimaldan isti külək əsmədi. Böyük Rus tarixi Klüçevski bir şey nə yazır? Yazır ki, tarix nə zaman tarix olur və bütün elmləri kölgəsində saxlayır. Baş verən hadisə bir də təkrar olunursa, əgər sən birincidən nəticə çıxarda bilibsənsə. Nələdir? Yəni, həqiqətən çox böyük fikirdir. Biz hər dəfə nəticə çıxarda bilmədik, hər dəfə faciə baş verdi. Amma belə bir maraqlı sual var. Elə bu qədərmi erməni mi qırdı, Azərbaycanlı qırmadı mı? Bəli, dövrün sənədləri, onsa bugün bura daxil çağırdı, tarixçilərin üçü də sırf o dövrlə məşğuldur. Xalq da, xalqın milli demokratik ziyalıları da nəyə gücü çatıbsa onu ediblər. Ondan artığını etmək, istəmək olar. İstəmək olar, istəmək nə var? Ancaq ondan artığı da mümkün deyildi. Və həm də ki, bir daha təkrar deyirəm, bütün dünya tarixində neft olan yerlərə fikir verir. O həmişə bir tərəfdən əgər bir sahibkarın cibini doldura bilibsə, o bir tərəfdə xalqın özü üçün faciələr gətirir. Nə zaman faciələrin qarşısına ola bilir? Dövlət güclü olanda. Sahibkar yox, xalq dövlət güclü. Və bu mənada da həyat da göstərdi, bayaq siz dediniz, Yedər Əli, 94-cü ildə əsrin müqaviləsini imzalamaqla bizi o neftin sahibi etdi. Bəli. Və ya 98-ci ilə toxundu, 98-ci ilə qədər heç kim deyə bilməz ki, ya bu dövrlə bağlı kitablar yazılmırdı. Amma bir də var ki, dövlət səviyyəsində məsələyə münasibət və Azərbaycan tarixi hiss edir ki, artıq bu dövlətin siyasətidir, dövlətin istəyidir. 98-ci ildə ümumilidir Azərbaycan tarixçilərinin bir hissəsini qəbulləndi, dedi ki, mənə çoxlu zənglər gəlir. Bir tərəfdən deyirsən ki, bu millətlər, bu xalqlar dost olsunlar, qardaş olsunlar. Bu tərəfdən soyqırımla bağlı fərman verirsiniz. Deyir ki, mən onlara dedim ki, bu tarixdir. Və bəli. Azərbaycanın hazırki dövlət başda nə deyir? Zaman gələcək Azərbaycanla Ermənistan münasibət səmiləşə bilər. Ancaq biz başımıza gətirilən müsibətləri unutmamalıyıq. Və bu mənada 18-ci ildə Azərbaycan xalqına həyata keçirilən soyqırım yaddan çıxmamalıdır. Salam, axarlı-baxarlı yurtlarımızın sözsüz adamları. Dosta açıq, düşmənə bıçaq, gözü yolda, qulağı səsdə yurtdaşlarımız, soydaşlarımız. Axşamın bu qərib çağında yenə də eyni gündə, eyni saatda sizinləyik. 7 günün sonunda körpüdə deyəcəklərimiz, bölüşəcəklərimiz sizə ünvanlıdır. Bəşəriyyətin ilkin mərhələlərindən biri, qədim və zəngin tarixə malik Azərbaycan. Tarixin bütün mərhələlərində başı faciələr, müsibətlər çəkən, yad gözlərin iştahla baxdığı, bir parça hər nə olursa qoparmaq istəyən düşmənlərin müşahidə obyekti. Başın nələr çəkmədi ki? Azərbaycanın şərəfli tarixinə qürurla,
Qızıl hərflərlə yazılan günlərlə yanaşı soyqırımlar da yazıldı. Dövlətçilik ənənəmizə həsədlə baxan düşmən hər nəyin bahasına olursa olsun bu ölkədə fəsadlar törətməyə, havadarlarının köməyi ilə nahaq qanlar tökməyə nail oldular. Artıq tarix göstərir ki, erməni adı çəkilən hər yerdə fitnə fəsad, cinayət törənir. Zamanında yetsiz, yurtsuz, evsiz, eşiksiz qalan ermənilərə Azərbaycan torpaqlarında yaşayış məskənləri verildi və sonralar düşmənin iştahısı böyüdü. Artıq özlərində güc toplayıb genetik və ənənəvi xislətlərini davam etdirməyə başladılar. 31 Mart soyqırımı bunun bariz nümunəsidir. Kütləvi insan qətilləri, Azərbaycanın ayrı-ayrı bölgələrində törədilən qətliamlar, yüzlərlə günahsız insanların öldürülməsi qanlı səhv oldu Azərbaycanın tarixində. Xalqımıza qarşı törədilən soyqırımların dəhşətli mənzərəsinin bugün də şahidiyik. Çünki tarix ən böyük həqiqətdir, həm də uzun illər sonra silinməyən, unudulmayan, torpaq altında belə gizli qalmayan həqiqət. Mart soyqırımının miqyası böyük idi. Bu çirkin siyasətin ağrısı, acısı ölkənin hər yerində yaşandı. Bakı, Şamaxı, Quba, Zəngəzur, Lənkəranda xüsusi qəddarlıqla həyata keçirilən soyqırımlarda dinc əhali kütləvi surətdə qətlə yetirildi. Kəndlər yandırıldı, milli mədəniyyət abidələri məhv edildi. Biz əzəldən düşmənimizin kim olduğunu bilirik. Düşmən hər zaman köhnədir. Qılıq dəyişsə də düşmən düşməndir. Zamanla unutdursalar da tarix buna izin vermədi. Tarix bunu bizi xatırlatdı. Azərbaycan öz mübarizəsində qələbə çaldı. Düşmən bütün dünya qarşısında zəbun oldu. Öz tarixi dərsini, cəzasını aldı. Bugün biz öz şərəfli tariximizə minnətdarıq. Bu tarix bizim milli mənəviyyatımızdır. Musa müəllim və Solmaz xanım və mən bu yaxında bir tədbirdə olduq. ADO Universitetində Vətən Dili kitabının təqdimatında. Həm də Azərbaycan qəzetinin. Həm də Azərbaycan qəzetinin. Yenidən transliterasiya edilib və ümumiyyətlə çox gözəl, belə müsəhhəf və zəngin və mücəllət deyirlər ərəblər. Gözəl cildlərdə çapıdır. Oradan da elə yeri gəlmişkən ADO Universitetinin rektoru, çox hörmətli professor Hafiz Paşayevə təşəkkür və minnətdarlığımızı bildiririk. Ziyalılar olaraq ki, Azərbaycan mədəniyyətinə bax bu şəkildə ciddi diqqət ayırır. Qaldı ki, sizin dediyiniz məsələyə. Mən həmən sözü orada dedim. Bax, dostlarım da şahiddir. Mən dedim ki, biz 60 milyondan çox azərbaycanlıyıq. 10 milyonu ana dilində təhsil alır, bəli. Amma digərlər də Azərbaycan dilində danışırlar. Təhsil ala bilməsələr də, Təbrizdə hamı Azərbaycan dilində danışır. Urmiyada, Ərdəbildə, Xoyda, Makıda, Salmasda, Sunduzda, Tehranın 70%-dən çoxu azərbaycanlı və Azərbaycan dilində bilir. Bəs nədir problem ki, bugünə qədər istədiyimiz o? Siz də söyləyiniz, niyə birləşmirik, niyə bütövləşmirik, niyə o həmrəliyi yarada bilməmişik? Bax, o sualı biz orada cavab verdik. Aslında mən bir növ Vətən Dili kitabının o adından da yaxşı mənada su istifadə elədim və dedim, biz ana dilindən daha üstün bir dilə ehtiyacımız var idi. Vətən dilinə. İnanın mənə ki, biz vətən dilindən danışsaydıq, vətənin müqəddəsliyi, vətən ideyalları, vətənin məqsədi və vətənin gözəlliyi, vətənin o həmrəyliyi, azərbaycançılığın təbliğatını aparsaydıq, bugün biriydik. Doğrudan da ana vətənimizi təmsil edən böyük, yüksək dəyərlərə ehtiyacımız var ki, həm də onları kütləvi şəkildə təbliğ edək. İnsanlara da doğrudan da bu təbliğat sayəsində Azərbaycan bayrağı və dövlətin ətrafında birləşdirə bilək. Musa müəllim, başqa yolumuz var mı? Bilirsiniz, tarix bir cür baş verər. Amma ona münasibət siyasi rejimlərdən, ideologiyalardan fərqli olaraq dəyişir. 1918-ci ilin martında bizim milləti qırıblar bəlli məqsədlərə görə, bəlli səbəblərə görə. Bu, aydın olan bir şeydir. Amma ona qiymətin verilməsi sistemə və ideologiyaya uyğun olaraq dəyişilib. Bolşevik hakimiyyəti əvvəlcə bunu sinifi mübarizə kimi dedi. İdeoloji məqsədlərinə görə. Sonra mərkəzdən gələn direktivlərlə bunu göstərdi vətəndaş müharibəsi kimi. Artıq
sinifi sıradan çıxır. Çünki Sovet hakimiyyətində nədir? Fəhlə sinifi, kəndillər sinifi. Bunu qələmə verməyə başladı vətəndaş müharibəsi kimi. Bir millətin iki yerə parçalanıb bir-biri ilə mübarizə aparması kimi. Burada söyləndi Cumhuriyyət dövründə verilən qiymət, iki dəfə qeyd edilməsi, matəm kimi. Sonra iyulun 15-də Fövqəladə Təhqiqat Komissiyasının yaradılması, onun tərkibi, bunlar hamısı məlumdur. Amma bizim üçün bir neçə prinsipial məsələ var bundan bağlıdır. Müstəqil dövlətin baxışı, bu baxışı bizim tariximizdə sistem olaraq, söhbət fərddən getmir, ayrı-ayrı kitablarda, məqalələrin yazılmasından getmir. Sistem olaraq dövlətimizin baxışını Ulu Öndər Heydər Əliyev 1998-ci il 26 mart tarixli fərmanı ilə göstərdi. Yəni, biz tarixi dəyişə bilmərik. Tarixdən ibrət ala bilərik. Gələcəyə baxmaqdan ötürü. Biz tarixə doğru qiymət verməsək, heç vaxt doğru nəticə çıxarda bilmərik və irəli də gedə bilmərik. Ona görə, bizim başqa bir çıxış yolumuz yoxdur. Biz tariximizi olduğu kimi bilməliyik. Əgər, məsələn, bayaq 5-6-cı il hadisələri dedi. O, təbiidir ki, soyqırım deyildi. Soyqırımın bəlli bir anlamı var. O, kütləvi qırğınlardı, məqsədlər vardı. Məsələn, çarizm sənədlərində yazılır ki, erməni təşkilatlarının məqsədləri kəndləri müsəlmanlardan boşaltmaq, xaricdən erməniləri gətirib Böyük Ermənistan yaratmaqdır. Çarizm sənədlərində deyilir. Amma buna qədər də toqquşmalar olmuşdu. Hansı toqquşmalardır? Məsələn, İravanda, bazarda, Tiflisdə azərbaycanlı ermənilərin toqquşmaları. Bizim çıxartdığımız başqa bir nəticə nədir? Məsələn, təbiidir ki, soyqırımlarla bağlı, insanların ölümü ilə bağlı. Bizim sənədlərimizdə var 10.000, 12.000, 15.000. Müxtəlif rəqəmlər. Müxtəlif rəqəmlər. Bakıda, Bakıda. Bəli, bəli, bəli. Amma burada mən Amerikan-İngiliz materialları ilə bağlı bir sıra faktoru söyləmək istəyirəm, o maraqlıdır. Məsələn, İngiliz kəşfiyyat məlumatlarında yazılır ki, Bakıdakı müsəlman əhalinin 1/4 hissəsi öldürüldü Bakıda. Bakıda müsəlman əhalisinin 1/4 hissəsi öldürüldü. O dövrdə statistikaya görə Bakının bütövlükdə əhalisi 283 min nəfərdir təqribən. Və müsəlman əhali 80-100 min nəfərdir. 1/4 eləyir 20-25 min. Yəni, biz Bakıda deyilik ki, 12 min öldü, 15 min öldü. Təbiidir ki, 5 nəfərin, 6 nəfərin də ölməsi əgər bəlli bir siyasətlə aparılırsa, o soyqırımıdır. Bütövlükdə deyək ki, Cənubi Qafqazda 420 Azərbaycan kəndi tamamilə yerlə yeksan edilib, dağılıb. Bunlar haradasa 60 min nəfərdən çox əhali eləyir. Bu rəqəmlər, yəni İngiliz kəşfiyyatının rəqəmləri Amerikan sənədləri ilə tam üst-üstə düşür. Amma ən maraqlısı nədir? Məsələn, burada Bakıda törədilən hadisələrdə, deyək ki, Nəriman Nərimanovun baxışı, Şaumiyanın baxışı və Milli Qüvvələrin baxışı. Nəriman Nərimanov sosial demokratdır, hümmətdir. Nəriman Nərimanov nə deyir? Vətəndaş müharibəsinin milli rəng almaması üçün nə yetməli? Deməli, Nəriman Nərimanov da bunu vətəndaş müharibəsi kimi hesab eləyirdi və hesab eləyirdi ki, Şaumiyanın başlatdığı yalnız Azərbaycanlıların, türklərin, müsəlmanların qırılması bu milli qırğındır. Amma gerçəkdən orada heç kimdən soruşmurdular ki, sən sosialistsən və yaxud da ki, komünistsən, müsavatçısan, hər hansı bir partiyanın nümayəndəsisən. Ona görə biz tariximizi necə var olduğu kimi qələmə verməliyik. Söyləmək istədiyim odur ki, hətta Nəriman Nərimanov da sosial demokrat olsa da, o da Azərbaycanın milli qüvvələri ilə bərabər məsələyə mahiyyətin etiraf eləyirdi ki, deyirdi, diqqət eləsəz, Cənubi Qafqazda 99% yalnız bir millətin nümayəndələri qırılır, o da müsəlmanlardır. Burada böyük strateji məqsədlər güdülürdü. Biz də o tariximizi olduğu kimi öyrənməliyik. Sovet dövründə buna ideologiya imkan verməyib. Amma 80-ci illərin sonu, 90-ın əvvəllərində ilk işlər yazılmağa başladı.
sistemli şəkildə tariximizə yanaşmaq, olduğu kimi yanaşmaq Ulu Öndər Heydər Əliyevin fərmanından sonra başladı. Verilişin həm də sonudur. Mən istəyərdim doğrudan da elə hər iştirakçı, hər qonağımız öz ürək sözlərini bu mənada paylaşsın ki, bəli, başımızdan artıq 200 ildən çoxdur ki, bir mənalı olaraq vahid bir düşmən tərəfindən bəlalar keçir. Faciələr, soyqırımlar keçir. Bugün qalib Azərbaycanlı olaraq, bax siz qalib Azərbaycanın həm elm, həm də siyasi və ictimai xadimlərisiniz. Nə tövsiyə edərdiniz? Həm gənclərə, həm cəmiyyətimizə və necə görürsünüz bizim gələcək Anar müəllim? Mənə belə gəlir ki, xalqların da bir müqayisəsi var. Boyuna görə yox, buxununa görə yox, xarakterinə görə, əqidəsinə görə. Fövqəladə Təhqiqat Komissiyasının sənədləri Azərbaycan xalqı üçün əvəzsiz bir sənəddir. Amma Allaha şükürlərimiz nədir? Uzun müddət o arxivi ermənilərə rəhbərlik edib, nə yaxşı xoşbəxtlər o sənədlər məhv edilmək. Bir Cənubi Qafqaz üçün böyük bir tarixçi olub ermənilər tərəfdə Baxış İşşanyan. Baxış İşşanyan da 1918-ci ilin sentyabrını yazıb, Qafqaz İslam Ordusunun Bakıya girişini, qəbulunu və bir kitab buraxıb Tiflisdə. Siz inan, bütün erməni o kitabı əzbər bilir. Əslində, bayaq Solmaz xanım dedi, onu erməni tarixçi yazır. Erməni tarixini yazmıyor, tarixçi yazıb. Və Bakını elə yazıb ki, hər dalında neçə nəfər öldürüldü, yaşı nə qədərdir, onun 90% yalandır. Ancaq biz olan həqiqəti, yəni Fövqəladə Təhqiqat Komissiyasının sənədlərlə şəxsən mən ilk dəfə 90-cı ildə xahişlə, minnətlə tanış olmuşam. Yəni, icazə verilib ki, mən də bu sənədlərə baxım, bu sənədlər nədir? Amma bugün də Moskva gəstəni, Baxış İşşanyanın kitabını, yara Qaragin Necdini, təlimini istəsəni, sizə hamısı o kitabı pulsuz verəcəklər sizə. Fərqə bax və ən nəhayət. Məsələn, bugün Azərbaycan tarixçiləri tövsiyələdir nədir? Hamı da onun üstünə qaçır ki, nə qədər insan öldürülüb. Önəmli olan o deyil. Önəmli, təbii ki, insan ölmə faciədir. Önəmli olan odur ki, erməni nə üçün öldürürdü və məqsədi nə idi və bugün nə istəyir, dünən nə istəyir. Biz onları çatdırmalı yeni nəslə. Mən də hesab edirəm, Anar müəllim düz deyir ki, keçən bu müddət ərzində bu Azərbaycan tarixçiləri istənilən halda hər halda öz biz misiyamızı, borcumuzu da yerinə yetirə bilmişik. Yəni ki, əvvəla Fövqəladə Təhqiqat Komissiyası sənədləri çap olunub, rus dilində çap olunub. Hər il biz, mən onu, misal ki, Moskvada onun təqdimatı keçirilib hər kitabımız. Ona Bakı, Quba, Şamaxı çıxdıqca və onların arşivlərinə verilib. Yəni, bu az işdir bu, çox. Çünki daha geniş onları biz təbii ki, təbliğ eləməliyik və mənim yadımdadır ki, o arxiv institutunun o direktoru gəlmişdi, o kitablar çox təsir elədi ona və dedi ki, bu Azərbaycan sənətləri deyil, bu birinci dünya müharibəsinin sənətləridir və siz gərək bu sənətləri o müharibənin içində, bu hadisələri o müharibənin birinci dünya müharibəsinin fəsadları və Azərbaycanın keçirdiyi, Azərbaycanın başına gələnlərin də o müharibə içində olduğunu göstərəsiniz. Yəni ki, bu təbii çox maraqlı bir yanaşmadır. Erməni 1918-ci ildə də elə bir qüvvə deyildi ki, Azərbaycanlıları tək başına qırsın. Bu mümkün deyildi. Doğru. Erməni elə bir güc deyildi ki, Azərbaycan ərazilərin işğal eləsin və 30 il işğal altında saxlasın. Biz bunun beynəlxalq qanadın beynəlxalq ayağın nəzərə almalıyıq. Bu bir mənalıdır. Beynəlxalq ayağı olmayacaqsa, erməninin öldürüb öldürməməsi yenə də yanlışlıqlara biz gəlib çıxacaq. Bu regionda bütün törədilənlərin hamısını və ermənilərin alət kimi istifadə olunması beynəlxalq siyasətin bir tərkib hissəsidir və ermənilərdən də istifadə olunmaq erməni psixologiyası ilə bağlıdır. Və burada bəlli bir dini amil də rol oynayıb. Musa müəllim, onda cənab prezident də yaxşı söylədi bir dəfə və çox yerində ki, əgər elədirsə, Fransada onlara bir
vətən ayırsınlar, müstəqilliyi versinlər. Çünki ermənilərin sayı Fransa kifayət qədər. Demək ki, bunların doğrudan da planlı şəkildə Azərbaycan türk torpaqlarında nifaq tuxumu əkmək və davamlı olaraq burada həmişə faciə və soyqırım mətbəxini isti saxlamaq niyyətləri var. Fədakarlıq, təmənnasızlıq və sonsuz bir yaxşılığa sahib olan bir millətik. Ona görə də üst tuturam xalqıma ki, hörmətli soydaşlarım, biz tarixi araşdırdıq. Ümumiyyətlə, son 200 ildə başımıza gələn faciələrin həddi hesabı olmamışdır. Amma məsələ burasındadır ki, əgər dünən biz Urmiyada, Makıda, Xoyda, Salmasda, Lənkəranda, Qubada, Şamaxıda və s. ərazilərimizdə, Xocalıda vahid bir düşmən tərəfindən soyqırma və qətlama məruz qalmışıqsa, eybi yox, bundan sonra vahid məqsədlərə doğru elə məhz birlikdə hərəkət edəcəyik. Bizi də gələcəkdə başımıza gələn faciələr qarşısında, bax, bəz qalası kimi qoruyan divar da, sədd də məhz elə əmrəliyimiz olacaqdır. Gələcək görüşlərə qədər sağ olun, sağlıqla qalın.